Salam dostlar, Setxap kanalına bir daha hoş gəlmisiniz. Bu dəfəki dərsimizdə biz artıq ATEC-indən danışacağıq. ATEC-i W3 koldan aşağı düşsə, görəcək ki, burada ATEC-i var. Bu tek linklərlə bağlıdır. Yəni, link deyəndə bizi hansı səhifələrə, hansı saytlara keçid eləyəcəksə öz səhifəmizdən onu yönləndirmək üçün istifadə olunan bir tagdir. Onun bir atributu var, adı href-dir və bunun içində haraki yönləndirmək istəyiriksə onu yazırıq. Burada isə öz verdiyimiz hər hansı bir söz olur, yəni ekrana nəsə söz çıxmalıdır. Bəzi adamlar bunu yazır, amma bu this is a link sözünün, məsələn, bu fərq edəm ki, bu söz olsun, başqa bir söz də ola bilər. Bunu yazmaq yadlarından çıxır və ekranda heç nə çıxmır. İndi o barədə ətraflı məlumat verəcəm. Deməli, bu bizim bir dənə səhifəmizdir. Index HTML adında bir səhifəmizdir. Hətta bura gəlin, belə bir şey yazaq. Yazaq home page. Home page. Home kifayətdir. Və təsəvvür edin ki, bizim bir dənə yox, bir neçə dənə olacaq da, yəni səhifəmiz proyektin içində. Ona görə bir dənə də new file eləyib, bunu da save eləyib. Yoxlayır ki, desktopda projektin içindədir mi? Bəli. Və başlayırıb burada digər səhifəmizin adını yazmaq. Məsələn, bizdə olacaq about səhifəsi, haqqımızda səhifəsi. About. Adları nə dildə istəsəz verə bilərsiniz. Özüm ingilis dilində veririm ki, sizdə məşq eləyəndə ingilis dil yönümlü biraz məşq eləyin ki, proyektdə, real proyektlərdə o haqqımızda falan qoyulmur da adlar. Yəni, real işə düzələndə ki, işləyəsiniz, orada normal ingilis dilində qoyular adlar. About HTML. Bu məcbur deyil, amma əksər yerlər elə edirlər. Ona görə də bir dəfəli o tipdə izah edirəm. Bu da about səhifəsi olduğuna görə yazıram burasını about. H1-in içində yazaq ki, H1 about page, this is about page. Adi bir söz yazıram, yəni başqa bir şey yoxdur burada. Bir də bunun da içində yazaq, this is in home page. Qeyri-adi bir şey olmadı, sadəcə olaraq bu yazıları çıxartdım. This is. Çox ki, mən burada da insertdim. This is. Okey. İndex HTML idi. O bizim səhifəmizin adı nə idi? About idi. Yəni, about.html gəldi. About page sözü çıxdı bura. İndi bizə lazımdır ki, biz bunu hər dəfə buradan keçirtmək də söz olaraq indeksi keçmək istəyirəmsə, bura indeks yazıb keçməyəm. Görürsünüz, home page gəldi. Mən belə keçməyək deyə bizə lazım olacaq ki, ATEC-dən istifadə edək. Məsələn, ATEC-i bu açılır, bu hissəsi isə bağlanış hissəsidir. Href atributu bizi hara göndərmək lazımsa, hansı səhifəyə göndərmək lazımdırsa, onun adını bura yazırıq. Burada isə elə belə bir tekst olmalıdır ki, ekrana nəsə çıxsın. Məsələn, filan səhifəyə keçid, yəni indeksə keçid, about-a keçid, Facebook-a keçid və s. belə bir şeylər. Məsələn, mən indi istəyirəm about səhifəsindəyəm, indeks səhifəsində keçid eləmək istəyirəmsə, indeks HTML olaraq keçəcəyim səhifənin adını və uzantısını qeyd eləməliyəm orada. index.html. İndi açsa mənə aşağıda heç nə görünməyəcək, çünki bunun yazıb burası boşdur. Bura nəsə açsaq about-a keçmək lazım, çünki mən about-da yazıram bunları. About. Okey. Baxın, görürsünüz, bu STS sözü yazdım bura, keçid, indeksə, home səhifəsində keçid, home səhifəsində keçid, home səhifəsində keçid yazdım və bu çıxdı burada.
fikir verin, link çıxmır burada. Sadəcə söz çıxır. Bu söz burada olmasaydı, çox adam burada bu sözü yazmır. Bu səhifəni yönləndirmə hissəsini qoyur, amma içini yazmır. Ona görə səhifənin içində boşluq olur, yəni burasında heç yeri getmir. Burada ən azından bir hərf olmalıdır ki, nəyəsə vuranda o getsin orada. Biz isə bura söz yazmışıq. Home səhifəsinə keçid. Mən belə qoyaq. Buna fikir verin. Biz burada demişik ki, home səhifəsinə keçid. Düzdür. Bunun linki harda görsənir? Baxın, aşağıda burada görsənir ki, həqiqətən də bir desktopda index.html-i gedəcək. Burada uzantısı görsənir. Bura mən başqa sözlə yaza bilərdim. Uzantısı buranı göstərir. Yəni, bura keçid eləyəcək biz. Mən buna vuranda bu artıq home page-ə keçdi. Yəni, səhifə dəyişdi. Home page-in də içində heç bir şey yoxdur. Bunun kopyasını çıxardıb bura qoysam və desəm ki about-a get, index deyəmsə about-a get, about deyəmsə index-ə get. About HTML bu yazıq about səhifəsinə keçid. About səhifəsinə keçid, index səhifəsinə keçid. Yəni səhifələrin adını buradan qoyub yazmaq ehtiyac yoxdur, yəni about-ı keçid eləmək istəyirəm. Hər dəfə belə yazmaq məcburiyyətində deyilsin. Yəni. Ona görə bundan istifadə olunur. Yəni iki dənə ayrı səhifələrdir. Hətta burada yazaq spanın içində lorem, yəni daha aydın görünsün. Bu səhifəyə keçdi. Burada bir ara ataq. Home-da bu yazı yoxdur, about-da yoxdur, home-da bu yazı var. Yəni, iki dənə ayrı bir səhifədir. Hətta belə bir şey də eləyə bilərsiniz. Home səhifəsinə, məsələn, belə bir şey də yazmaq olar ki, yazırıq span, içinə atırıq bunu, bu sözü ancaq keçid sözünü atırıq A-nın içinə. About qalır span-ın içində. A tag-i isə öz tərkibində keçid sözünü saxlayır. Deməli, mən artıq buna vuranda getməyəcək, keçid sözünə vuranda gedəcək. Keçdik digər səhifəyə, orada isə bütün sözü qoymuşduq. Mən sizə bir dənə sizin nümunə göstərdim. Siz istəsəz, digərlərinə istifadə edə bilərsiniz. Yəni, digər hissələri yaza bilərsiniz buna. Keçid sözü. Burada keçid elədi. Bu, öz daxili səhifələrimiz arasından keçiddir. Növbəti dərsimizdə bir dənə image tag-i keçəndən sonra ətraflı formada göstərəcəm. Bir proyekt yazarım sizinlə, balaca bir proyekt praktik eləmək üçün. Bir də var, səhifələrə, web səhifələrə keçid. Məsələn, tutaq Mail.ru-ya getmək lazımdır mənə. Daxil olub Mail.ru-ya, buranı götürürük, linkini kopyalayıb götürdük. Və about-un əvəzinə atıram bunu. Bu protokoldur. Hypertext Transfer Protocol Secure. S-Secure. Bəzilərində S olmur. Hypertext Transfer Protocol olur. Deməli, bu protokollar barədə biz backend keçəndə orada ətraflı formada izah edəcəm sizə. Mail.ru-ya keçid. Məsələn. Bax. Mail.ru-nu bağladım. About səhifəsidir. Burada, yəni keçdi about səhifəsinə. İndeksə. Burada keçid var. Baxın, mən keçid knopkasının üstünə vuranda bunu bir dənə fikir verin. Mən bunun üstünə yaxınlaşdıranda keçid knopkasını aşağıda mənə göstərir ki, siz hara yönləndirəcək sizi. Mail.ru-ya yönləndirəcək bu hissədə. O da ki, siz haçan neyinsə üstünə vuranda aşağıda görə bilərsiniz ki, hara yönləndirəcək sizi. Buna vursam keçid. Keçdi bura. Okay, gördünüz. Geri vuranda qayıdır həmin səhifəyə, yenə buna vuranda sizi yönləndirir Mail.ru səhifəsinə. Bu ola bilsin Mail.ru olmasın, başqa bir sayt olsun. Facebook və s. digər saytlar ola bilər. Bir də var, fikir verirsinizsə, mən indi vurdum, keçdirdim Mail.ru-nun içinə, amma mənə lazım idi ki, bu qalsın burada, bu formada. Mail.ru yanda açılsın, yeni bir tab kimi bu formada. Onun üçün nə eləmək lazımdır? Onun üçün gəlirik bura.
A'nın içində hərf atributundan əlavə bir dənə də target atributu var. Buna da blank yazılır. Altdan xətt blank. Refresh elədiyi səhifəni. Və keçid sözünü vuranda fikir verin. Home qaldı burada. Yəni mail.ru yanda açıldı. Lazımdır işlədin, lazımdır isə bağlayırsınız, home-da qalırsınız. Yəni də burada keçdi buna. Bu formada. Artıq ilə bağlı məlumat hələ ki bu qədərdir. Növbəti dərsimizdə artıq image tag-inə baxacağıq. Onun barədə ətraflı məlumat verəcəyəm. Səhifəni paylaşmağı, subscribe eləmək, yəni abunə olmağı və like eləməyi unutmayın. Çox sağ olun, sağ olun.